Yepyeni Free Fire videosu ilə qarşınızdayım dostlar. Necə sağlıq zəfalınız. Bugün sizlərlə qaqalar nə edirik deməsənə. Videonu bəyənin, abunə olun, like atın. Yəni ki, qaqa 2K-ya gedək. Oradan da pul qazanmağa açdıq vsyo da. Qaqa bugün nə edirik? Bugün sizlərlə ödüllü videomuz var. Abunə olub like atmağı unutmayın. Yəni bu video axıra kim baxın? Qaydalar bilərsiniz. Qaqa. Dostlar, abunə olun, like atın. Bir də ki, bildirim zilini açın. Yəni bir də ki, qaqa, onu deyim ki, bu videoya baxan hamı axıra kim baxsın, ödüllü videomuz etdi. Ekranda kodlar olacaqdı. Ekranda olan kodları, yəni bu videoda olan kodları videonun altına yazırsınız. Düzgün bir şəkildə. Yəni kimsə kimsədən köçürməsin. Qaqa, yazdıqdan sonra bu ekranda olan kodları, bir də ki, videoda olan qaydalara qulaq asmalısınız. Qaydalar. Qaydamız odur ki, videomu bəyənirsiniz, abunə olursunuz, like atırsınız. Bir də ki, qaqa, birinci 5 nəfər abunəçi gətirirsən, elə bil ki, dostu bu. 5 dənə abunəçi dost gətirirsən. Sonra 5 nəfər deyir ki, mən filan kəsdən gəlmişəm, məsələn. Azılı playerdən gəlmişəm. Götürür onu yazır. Yox. Ha, yazdıqdan sonra yəni hərə 5 nəfər, 4 nəfər gətirdim. Gətirəndən sonra bütün istifadəçi öz adını yazır. Qoqa, səsimin elə gəlməsinin səbəbi budur ki, yəni video çöldə çəkilir. Ha, videomu bəyənirsiniz, abunə olub like atdınızmı? Vsyo. 5 dənə istifadəçi gətirdi. Bəlkə videonun əvvəlində demişəm. Ha, çöldə yerəm deyə deyəmirəm. Ha, 5 istifadəçi deyir ki, məsələn mən azılı playerlə gəlmişəm. Digər istifadəçi də öz adamını da gətirə bilər. Yəni 5 nəfər gətirən turnivaya qatılır. Adı çarxa yazılır. 5 istifadəçi qalmalıdır. Qaqa, maşın səsi zad gəlir, işi. Səsim gəldi, gəlmədi bilmirəm. Ha, çöldəyəm də qaqa. Ha, 5 istifadəçi gəldi, vsyo. 5 istifadəçidən sonra adın çarxa yazılır. Sonra səndən sonra dostun da 5 istifadəçi gətirə bilər. Ta ki 2K-da çarx fırlanacaqdır. Bir də videoda olan kodları yazırsınız. Belə. Bu videoda olan kodumuz, yəni ekranda hər biri görünəcəkdir. Videoyu da axıra kimi baxın. Yəni kodları görəsiniz. Qayda budur ki, 5 istifadəçi gətirir və səndən sonrakı də gətirə bilər, gətirməyə bilər. Bir də ekranda olan kodu yazırsınız. Bundan əvvəlki videoyu da yorum edirsiniz. Bu qədər. Yəni qaydalar asandır. Çarx şəklində olacaqdır. Klanda olanlardan da inşallah turnuva keçirdərəm. 2K-da da qazananlar açıqlamaya qoyulacaqdır postda. 2K-da qazananlar posta qoyulacaqdır. Yəni kim düşdüyü çarxda, həmin adam 450 elmas qazanır. Onun üçün 2K abunə eləyək. Yəni bir ay vaxtı qalıbdır. Bir ay sonra 2K olmasaq turnuva ləğv olur. Bir ay içində 2K olmalıyıq. Yəni kodlar da ekranda görünür. Kodları ekrana yazırsınız və hesabı da yəni sizlərə də göstərəm hesabımı. Həm də hesabla deməyin. Qazandınız, vsyo qaqa, ID-nizi atdınız. Elmazı vurduq belə. Onun üçün də qaqa bunu heç kim yəni hər dəfə turnuva eləyən yoxdur. Yəni çox turnuvalar pulludur, pulsuz turnuvadır. Yəni sizlər üçün pulsuz turnuva eləyirəm. Yəni məndən 450 elmaza nəsə də istəyə bilərsiniz qazananlar. Və ya 450 elmas hesabınıza vurulur. Yəni hansı uyğundursa o olacaqdır. İstəyə bağlıdır. Hesabda da yəni kodumuz ekranda, yəni yazın kodları. Kodları yazdıqdan sonra qaqa elmas hesabınıza, yəni nə danışıram ey mən. Ha, kod yazıldı. 2K-da da çarx vurdular. Qazanan açıqlanacaqdır. Pulunu da vura bilərəm əslində. Yol gedirəm. Adam boğazı Yəni soyuqdur. Həqiqətən hər biriniz seyə bilirsiniz. Kodlar bəzən səslə də deyilə bilər. Kod 20. Amma ekranda görsənməyə bilər. Video axıra kim baxın. Yəni hamı öz dostunu gətirsin. Qardaş gördünüz, dost gördünüz, hamısını tutun, yəni kanala abunə oldurun. 2K-da turnuvanı qazananda açıqlanır. Videonu da axıra kimi izləyin, dostlarınızla paylaşıb bir kitablara gəlirik. Səslə deyilən kod 9. Yazı ilə deyilmir. Səslə deyilən kodları da yazın. Kod 9. Kod düzgün olmadıqda, yəni çarx adımız yazılmır. Elit pasdan oynanılır. Dostlarım, yəni belə daha başqa nəyi göstərir? Videomuz bu qədərdir. Abunə olub like atmağı unutmayın. Sevilirsiniz. Sağ olun, özünüzə yaxşı baxın.